Bakıda gecə saatlarında ictimai asayişi pozan bir qrup şəxslərlə bağlı bəzi məlumatlar üzə çıxıb. Həmin şəxslər cinsi azlıq nümayəndələrdir. Hadisə Xətai rayonu Həsən Salmani küçəsi 1A ünvanında baş verib. Belə ki, orada yaşayan kişi intim xidmət göstərilməsi üçün evinə xanımlar dəvət edib. Həmin şəxslər gəldikdə onların cinsi azlıq nümayəndələri olduğu müəyyənləşib və kişi buna görə pul ödəməkdən imtina edib. Nəticədə mübahisə baş verib. Onlardan bir neçəsi söyüş söyərək qalmaq qal yaradı. Hadisə yerinə polis əməkdaşları gəliblər. Cinsi azlıq nümayəndələrindən biri dəyənək ilə polis əməkdaşına zərbə indirib. Həmin şəxslər hazırda polis bölməsindədirlər və faktla bağlı araşdırma aparılır.